Əhl-i sünnənin mövqeyi bu barədə günəş kimi aydındır. Nə deyirlər, nə demirlər insanlar, onlar hamısı boş şeylərdir. Bütün əhl-i sünnə deyir. Allah subhanahu ve teala onlara lənət eləsin. Kimlər ki, Allahdılar, satdılar, satqın çıxdılar, küfə cəmatı, İraqlılar. Hamısına Allah subhanahu ve teala lənət eləsin kimlər ki, qadəru bihi. Kim ki razıdır bu hadisəyə, kim ki sevinir bu hadisəyə, kim ki öldürüb bu hadisəyə. Allah subhanahu ve teala'nın lənəti onların üzərinə olsun. Əhl-i sünnə mövqeyi budur. Ona görə İmam İbn Teymiyyə rahimehullah Minhacus Sunne kitabında deyir ki, "Əzamul zunub", belə də deyir, ən böyük günahdır yer üzündə, cərimə. Hansı ki bu edildi, İmam Hüseyni öldürmək. Ən böyük günahdır. Lakin insanlar düz başa düşmürlər. Elə bilirlər ki, sünnülər öldürüb, yaxud sünnülər sevinir, bunlar əhl-i sünnə razıdır. Nə bilim bu kimi şeylər, bunlar hamısı boş-boş şeylərdir. Aydın daxı. Lakin İmam Hüseyni kim öldürüb? Məsələyə gələndə tarix göz qabağındadır. Kitablar göz qabağındadır, hadisə göz qabağındadır. Heç uzağa getmirəm, dərinə getmirəm. Şiyə alimlərinin özlərinin etirafı var. Özləri etiraf edirlər ki, açıq aydın şəkildə imamı Hüseyni İraq əhli öldürüb. Kufə cəmat öldürüb. Vallahi. Öz tərəfdarları öldürüb. Bunların bugün yaydıqları zəhər budur ki, İmam Hüseyn əleyhissalatu vəssalamı şiyələr özləri çağırıb, özləri də qətlə yetirdilər. Budur. Yəni demək istəyirlər, küfəllər şiyə idilər, onlar özləri həzrəti çağırdılar, özləri də qətlə yetirdilər. Halbuki İmam Hüseyn əleyhissalatu vəssalamı İraqa çağırmaq Muaviyənin planı olub. Həmin vaxt küfədə şiyə çox az idi. Küfə hicrətin ikinci əsrinin axırları, üçüncü əsrin əvvəllərində şiyə olub. Bunu yadınızda saxlayın. İmam Hüseyn isə birinci əsrin ortasında şəhid olub. Küfə olaq şiyə deyildi. Əli əleyhissalam, bax bir dənə bunu, tarixi mənbəyə bax. Baxız, Əli əleyhissalam küfədə təravih namazını cəmaatla qılınmasını qadağan eləyəndə küfə şəhəri ayağa qalxmışdı. Və deyirdilər ki, ey müsəlmanlar, ikinci xəlifənin sünnətini aradan aparırlar. Əl-Kamil cild səhifə, cild 8 səhifə 62-63. Yəni, küfə şiyə deyildi o vaxt. Küfənin əhalisi 3 dəstədən ibarət idi. 1. Azlıq, çox azlıq təşkil edən şiyələr. 2. Xəvariclər. 3. Bəni Üməyyə tərəfdarları. Qardaşım, of, belə etiraflar bilirsən nə qədərdir? Bax, ehticaz kitabına. Zeynül Abidinin sözü var. Zeynül Abidin İmam Kufə əhlinə xitab eləyir ki, atamı siz öldürdünüz, deyir. Kufə əhlinə xitabı var. Əl-mühim, yəni çox uzatmayın, məlum məsələdir kim öldürüb İmam Hüseyni. Kimlərin əli var? Şiyə əhli, şiyə cəmatı. Yəni, Kufədə olan, o İraqda həmin vaxt. Ubeydullah ibn Ziyad, xəbis, mundar. Əmri verir, kim qızışdırır? Şümur ibn Zilcovşən qızışdırır hadisəni. Aydındır. Və 5000 nəfər, necə bilirsiniz, qıssa mərufdur, çox danışırlar qardaşlarımız, bu barədə məlumat genişdir deyə mən bu təfərrüatı ilə danışmaq istəmirəm. Hər bir halda alladırlar, gəl deyirlər və İmam Hüseyn radiyallahu anhu Zilhicayinin 8-ci Tərviyyə günü. Təsəvvür elə, sabahları həcdir. Arafadır. Qüddüs səhabələr, deyir, getmə. Lakin bütün cəmaat məktub yazır, gəl, beyət etmişik sənə, əmir. Küfə şiələri, ay cəmaat, yadınızda qalsın və heç vaxtda bu cür nə batil fikirlərlə hücum eləməsinlər üstümüzə. Küfə şiələri 5 vəziyyətdə məruz qaldılar. 1. Bəziləri öldürüldü, adlarını saydım. 2. Bəziləri həbs edildi, adlarını saydım. Bəziləri çətinliklə olsa da
çay vasitəsilə getdilər özlərini İmam Hüseynə çatdırdılar. Müslim ibn Əusəcə, Həbib ibn Məzahir və bəzi sahabələr. 4. Bəziləri evlərin mühasirəsindən çıxa bilmədi, evlər mühasirələnmişdi. 4. 5. birisi nədir? Bəziləri də İbn Ziyadın ordusuna qoşuldular. Şiyələrə İbn Ziyadın ordusuna qoşuldular. Aşura günü İbn Ziyadın ordusundan çıxdılar, keçdilər İmam Hüseynin ordusuna. Bax bu cür olub qəziyyə. Hadisə bu şəkildə cərəyan tapıb. O ki 72 nəfər idi, sonra oldular 120 deyən var, 140 deyən var. Bax onlar o cürünə İbn Ziyadın ordusundan keçdilər hara? İmam Hüseyn əleyhissalamın ordusuna. Məktub yazanlara gəlincə, bu plan əvvəlcədən hazır idi. Hətta Muaviyənin sağlığında məktublar yazılırdı və Muaviyə buna etiraz eləmirdi. Məktubların məsələsi. Məktubu yazanlar 3 dəstədən ibarətdir. 1. Az sayda olan şiələr Süleyman ibn Surət Xuzailin evində toplandılar, məktubu yazdılar, möhür vurdular. 2. Xəvaric. Əhl-i Beytlə aşkar düşmənçilik eləyənlər. 3. Bəni Üməyyə yanlıları. Məktub yazan qəbilə başçılarının bəzilərinin adını çəkirəm. İndi bir dənə baxın, bu adların bəzilərini bilirsiniz, məktub yazanlar. Bunlara şiə demək olar. Şəbəs ibn Ribi. Adam xəvaric başçılarındandır. Həccar ibn Əbcər. Yezid ibn Haris ibn Rüveyd. Üzrə ibn Qeys. Əmr ibn Həccad. Fəratın üstündə dayanan, dünən söhbətini elədim, yasıran günüydü. Muhammed ibn Umeyr Təmimi. Muhammed ibn Əşəs ibn Qeys. Əşəs. Əşəs o adamdır ki, qızı İmam Həsən əleyhissalamı zəhərlədi. Əşəsin əliyinə. Onun oğlu. Kəsir ibn Şahab, Xalid ibn Ərfətə, Əbu Bərdə ibn Əbu Musa Əşəri, Səmələt ibn Cündəb, Əmr ibn Hureys, Şimr ibn Zilcövşən. Məktubu yazan bunlardı, sən bunlara şiyyə deyirsən, deyirsən şiyyələr çağırdılar, özləri də öldürdülər, özləri qətlə yetirdilər. Bunlardılar məktubu yazanlar. Şimrdir şiyyə. Hədis elmi ilə məşğul olanlar çəkəcəyim adları yaxşı bilirlər. Çəkəcəyim adlar çəkəcəyim indi onları yaxşı tanıyırlar. Buxari və Müslim bu şəxsləri etibarlı hədis raviləri hesab edir. İndi adlarını çəkəcəyim 10 nəfərdir. 1. İshaq ibn Hüveyyə. 2. Əxnəs ibn Hərsəd. 3. Həkim ibn Tufeyl Simbisi. 4. Salih ibn Vəhəb Cəufi. 5. Vahiz ibn Naim. 6. Əmr ibn Səbih Sevdai. 7. Rəca ibn Mungiz Əbdi. 8. Salim ibn Xeysəmə Cəufi. 9. Hani ibn Sübeyd Həzrəmi. 10. Useyd ibn Malik. Hədis elmi ilə məşğul olanlar bunların adlarını tanıyırlar. Bu 10 nəfər. Mindikləri atlarla İmam Hüseynin mübarək cəsədini tapdalayıblar. Və bu 10 nəfər. Ki, bunlar da məktub yazanların cərgəsindədirlər. Hamısı nə qədər sahabələr qarşısını almaq istəyir, saxlayır. İbn Ömər yolda görür 3 gündən sonra, hara gedirsən Kufəyə, getmə deyir, gedirəm deyir. Qərar verib artıq. Başqa etirazçıları da pulla satın alır Maviyə. Pulla satın alır. Bunlardan biri də Abdullah ibn Ömərdir. Bu özü senariyə daxildir. Muaviyənin planına bu daxildir. Abdullah ibn Ömər gəldi İmam Hüseyn əleyhissalama dedi ki, getmə Kufəyə. Bugün əllərində şuardır ha. Səhabələr gəldilər, dedilər ki, Hüseyn, getmə Kufəyə. Məsələn, Abdullah ibn Ömər. Başqa adamın adı yoxdur. Baxız, yazını belə yazırlar. Səhabələr dedilər ki, əhl-i sünnə böyükləri, səhabələr dedilər ki, getmə Kufəyə. Məsələn, Abdullah ibn Ömər, başqa adam yoxdur. Hanı səhabələr bəs? Buxarinin də yazdığı budur, Müslümin də yazdığı budur ki, bu cürdür, ifadə bu cürdür. Səhabələr dedilər ki, getmə. Məsələn, Abdullah ibn Ömər, başqa yoxdur, səhabələr dirsən, bu larlər çəkilsin yanında bir, çoxsa 3 dənə də artır, orada deyən ki, filan kəs. Dedi, getmə Kufəyə. Bu plandır. Bu plandır ki, yəni biz dedik ki, getmə.
Bizim nə günahımız var? Özləri, özünküləri çağırdı, özünküləri öldürdü. Bax, budur məsələ. O sükut etməsinə görə 100 min dirhəm pul almış. Yəni, əvvəldə o da etiraz edirdi Yezdin hakimiyyətə gəlməsinə. Amma sonra 100 min dirhəmə satıldı İbn Həcər Əsqəlani Fəthül Bari, cild 13, səhifə 60. Bəs Muaviyənin ilk planı nüfuzlu şəxsləri öldürməkdir ki, elədi və bir qismini də neynədi? Pulla satın aldı. Ya, qardaşım, mümkün deyil yəni. O danışılan, deyilən şeylər hamısı boş şeylərdir yəni. Fakt budur yəni. Yezid harada olur? Yezid Şamda olur orada. Kimlər öldürüb? Bunlar eləyiblər, bunlar əmr ediblər. Allahın lənəti olsun, qardaşım. Amin. Kimin ki əli var hamısına? Ubeydullah bin Ziyad həmin vaxtı Kufədə əmir idi. Yezid təyin eləmiş. Nöməni, Bəşir, Allah, o idi. Lakin onu salıb, əzil eləyir. Orada əzil olur. Bunu təyin eləyir. Muaviyyə İmam Hüseynin Mədinədə öldürülməsini istəmirdi Muaviyyə. Ona görə elə etməli idi ki, sonradan deyilsin ki, bizim Hüseynlə işimiz oldu. O yox idi. İraq cəmaatı çağırdı, İraq cəmaatı öldürdü. Bizim Hüseyin nə işimiz oldu? Yəni, bunu belə düzüb qoşmalıydı və qoşmuşdu da. Və onu öz istədikləri, yəni şiyələri İmam Hüseyini öldürdü. Bu cünlə şüarı yaydılar və onların tərəfdarları bugünə qədər də onu davam edirlər. İbn-i Səid Ət-Təbəqat İmam Hüseyinin tərcümə-i halı səhifə 55, Təhzibül Kəmal cild 6 səhifə 414, Siyar-ı Ələm-i Nübəla cild 3 səhifə 295, Tarixul İslam cild 5 səhifə 7, Əl-Bidayəti və Nihayə cild 8 səhifə 123, Tarixu Mədinəti demək cild 14 səhifə 206. Hüseyn ibn Əliyə gəlincə, İraq cəmaatı onu vətənindən çıxarmayınca ondan əl çəkməyəcəklər. Muaviyyənin sözləridir, Yezdə yazın. Bir dənə də başdan bir oxuyuram. Hüseyn ibn Əliyə gəlincə, İraq cəmaatı onu vətənindən çıxarmayınca ondan əl çəkməyəcəklər. Onun qiyam edəcəyinə şübhə də etmirəm. Amma onun atasını öldürüb, qardaşını köməksiz qoyanlar vasitəsilə Allah səni ondan xilas edəcək. Yezdə deyir. Atasını öldürüb, qardaşını tənha qoyanlar vasitəsilə Allah səni xilas edəcək. Ha, bu şiyyət indi bunlar. Xəvaric nə? Bəni Üməyyə yanlıları nəzərdə tutur ki, İraqda qərar tutublar. Tam aşkar bir şeydir ki, İmam Hüseyin əleyhissalamı Muaviyyənin adamları qətlə yetirib. Tam Yezid Şamda ilk xütbəsini deyir. Yezid Muaviyyə ölüb, Yezid çıxdı taxta, birinci xütbəsini deyir. Tezliklə İraq əhalisi ilə müharibə olacaq. Hələ İmam Hüseyin Mədinədə daha. Və Ubeydullah ibn Ziyad vasitəsilə qalibiyyət olacaq. Əl-Futuh cild 5 səhifə 6. Yəni bu plan məlum idi. Əvvəldən məlum idi. Kərbəla faciəsinin planını Muaviyyə sağ ikən qurub getmişdi. Zaten İmam Hüseyin əleyhissalam deyirdi ki, hara getsəm onsuz tabi məni öldürəcəklər. İmam Hüseyin əleyhissalatu vesselam özü də Mədinədə qətlə yetirilməsini istəmirdi. Niyə? Çünki necə atası üçün, qardaşı üçün adın terror qoydular. Başqasının üstünə yıxdılar və öz istədiklərinə çatdılar. İmam Hüseyin əleyhissalamı da belə eləsəydilər, İslamı təmiz silib aradan aparacaqdılar. İmam deyirdi, gərək mənim köksümü qəlbimdən çıxartsınlar, o müsibətlə ölüm ki, tam mənim qanım təzədən bu dini dircəlsin. Görün Bəlazəri, Ənsabul Əşraf, cildüd, səhifə 157-də nə yazır? Vəlid İmam Hüseynə dedi, əgər bizdən sonra başqaları tərəfindən başıma nələr gələcəyini bilsəydin, indi bizə nifrət etdiyin qədər məhəbbət bəsləyərdin. Yəni, planı bilir, küfərlər başıma nə oyunlar açacaqlar, bunları bilir, qabaqcadan bilir. Bunların hamısını qabaqcadan bilmək, Muaviyyənin hər şeyi hazır edib getməsinin sözcüsüdür. İmam Məhkəyə çatanda buyurmuşdu, burdan hara gedəcəyimi Allah təyin edəcək. Yəni, Muaviyyə nə planlandırırsın, mənim küfə istiqamətinə hərəkət eləməyim Allahın təqdiridir. Allahın təqdiridir ki, nəticəsi İslamın diri qalmağına xidmət eləyir. Bir məktubundadır ki, Müslüm, sənlə mən bir yerdə şəhadət yoluna çıxmışıq. Yəni, bunlar qabaqcadan məlumdur, imam bilirdi, başdan oynatacaqlar və s. Müslümə demişdi ki, küfədə gizli
Gizli heç kim, əvvəla gözə görünmə, ondan sonra nəyə görə Kufəyə gəlmisən, onu da gizli saxla. Kufənin valisi Numan ibn Bəşir idi. Yezid təyin eləmişdi onu. Numan ibn Bəşir radiyallahu anhu o idi, lakin onu salır, əzil eləyir, orada əzil olur. Bunu təyin eləyir. Numan eşidəndə ki, Müslim Muxtarın evindədir, çıxır minbərə və bu sözləri deyir. Çıxır minbərə belə danışır. İndi bu danışa bilərin qulaq asın. Mənimlə işi olmayanla işim olmaz. Mənə qarşı döyüşməyənlə mən də döyüşməyəcəyəm. Mən səbəbsiz yerə heç kəsi həbs etdirmərəm. Yəni, mənim sizin işim yoxdur. Mən heç kimə pislik, bədgümanlıq və böhtan əsasında cəza vermərəm. Siz əgər məni ilə üzbəüz dayanıb müqavimət göstərmək istəsiniz və beyəti pozaraq mən sizə özümü müdafiə etmək üçün bir qılın zərbəsi endirəcəyəm. Hətta bu mübarizədə köməksiz qalsam belə. Ya, mənim sizlə işim yoxdur. Rahat olun mənasındadır bu. Baxız, Əl-Kamilu fit tarix cild 4, səhifə 22, tarixi təbəri cild 4, səhifə 264. Plana diqqət edin. Numan niyə belə danışdı? Niyə belə yumuşaq danışdı Numan? Niyə özünü belə gücsüz göstərdi? Məqsəd bu idi ki, Müslümin başına toplaşanlar arxain olsunlar, rahat olsunlar, bir-bir üzə çıxmağa başlasınlar. Ömər Səhədin də bu plandan xəbəri yox idi. Ömər Səhədin də bu plandan xəbəri yoxdur. Numan istəyirdi ki, bunlar üzə çıxsın. Tanınsın, siyahıya alır hamısını. Ömər Səhədin də bu plandan xəbəri yox. Yezdə məktub yazır ki, Numan bacarıqsız biridir, özün zəif aparır. Tarixi Təbəri, cilt 4, səhifə 265. Yəni, bir dənə ya güclü adam göndər, ya işi bizə tapışır. Numan özünü çox zəif göstərir. Daha bilmirdi ki, Numan bunu bilə-biləyir ki, Müslümin başına toplaşanların siyahısını tutacaq və İbn Ziyada verəcək. Dikkat elədiniz? Numanın məqsədi budur. Ki, siyahı tutsun, kim Müslümin başına toplaşıb, Kufədə kim var, kim yoxdur, şiyələr kimlərdir, qalxanlar kimlərdir, bunları öyrənmək məqsədini özün yumuşaq aparır. Numan dediyi kimi elədi, heç kimə toxunmadı, heç kimə dəymədi, dedi, mənim sizlə işim yoxdur, məni öldür sözlə, mən özümü müdafiə edəcəm. Doğrudan da dediyini elədi, amma bütün adamların siyahısını İbn Ziyada təhvil verdi, çıxdı getdi. Yezid, xaçpərəst ki, atasının yaxın müşaviridir, onu yanına çağırdı, Sərcun adında biri. Onu çağırdı yanına ki, neynəməliyik? Sərcun Yezidə dedi, əgər Aton indicə dirilərək sənə əmr etmiş olsa, həmin əmrə tabi olarsan ya yox, Yezid dedi əlbəttə. Sərcun dərhal Ubeydullah ibn Ziyadın Kufə şəhərinə vali və başçı təyin olunmasına dair hökmü çıxartdı. Hökmü çıxartdı ki, Muaviyə verib. Hökmün məzmunu budur, Muaviyə yazıb. Ubeydullah ibn Ziyad Bəsrə şəhərinin valisi olmaqla yanaşı Kufəyə də vali təyin edilsin. Maviyə yazıb. Tarixi Təbəri cild 4 səhifə 258. Məqtəlül Hüseyn Xarəzmi cild 1 səhifə 164. Əlbidayətü və nihayə cild 8 səhifə 164. Tarixi İbn Xəldun cild 3 səhifə 22. Əl-Kamil fi tarix cild 4 səhifə 220. Əl-İmamət və Siyasə cild 4 səhifə 8. Allah lənət olsun. Amin. Kim ki Allah olsun.